Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Günün xəbərləri təqdim edir. Əməkdar mədəniyyət işçisi Nəsib Məhərrəmov vəfat edib. Manset az xəbər verir ki, bu barədə Şuşa Dövlət Musiqili Dram Teatrı məlumat yayıb. Bugün vəfat edən Məhərrəmov sabah Pirşağı qəbristanlığında torpağa tapşırılacaq. Qeyd edək ki, Nəsib Məhərrəmov daha çox Şuşa Teatrındakı fəaliyyəti ilə tanınıb.